Daha sonra vurguluyor ki, prezident izah belə olunur ki, Ermənistan daha kasıb ölkədir, ona bu səbəbdən daha böyük məbləğ ayrılır. Amma mən istəyirdim siz ümumi şərh edəsiniz. Bugün Azərbaycanın Avropa İttifaqına münasibətlərində sanki daha çox yaxşılaşma müşahidə olunur. Bu yeganə məqamı çıxsaq, amma Birləşmiş Ştatlar administrasiyasından Joe Biden'ın dövründən sonra hələ ki bu istiləşməni bir o qədər də müşahidə etmirik. Bu müstəvidə münasibətlərimizi necə dəyərləndirmək olar? İstər Joe Biden, istər Blinken son davranışlardan, Nikol Paşinyanın davranışlarından həzz ala bilərlər. Qazaxstan olayları göstərdi ki, Nikol Paşinyan dırnaq arası nə dərəcədə demokrat imiş, nə dərəcədə Rusiya imperiyasının qoltuğuna sığınan bir şəxs imiş və bununla əlaqədar olaraq ikili standartı biz görürük. Eyni zamanda Avropa İttifaqı ilə istər Azərbaycanın, istər Ermənistanın münasibətlərində də bu ikili standartları biz görürük. Söhbət yalnız hansı ölkənin kasıb olmağına getmir ki, söhbət ondan gedir ki, haqq ədalət var, obyektivlik var. Azərbaycanın 20% talan edilib və indiyənə dək Avropa İttifaqının hansısa lideri ya xüsusi olaraq yuxarı Çinli belə deyək diplomatı açıq şəkildə erməni qınamayıb ki, Ermənistan bu əraziləri niyə belə viran qoyub və bununla əlaqədar olaraq bərpa olunması ərazi Azərbaycan ərazisidir, talan edilən Azərbaycan vətəndaşlarının mülkiyyəti talan edilib, ekoloji, mədəni terora qalan Azərbaycan vətəndaşları, Azərbaycan cəmiyyəti, Azərbaycan məruz qalıb. Amma 2,6 milyard avro Ermənistana təqdim edilir və bunun bir xətti həmin Makrondan irəli gəlir ki, Ermənistanı belə deyək də, öz qənədə altına almaq məqsədini güdür. Amma son hadisələr yenə göstərdi ki, Makron nə qədər çalışsa da Paşinyanın bir gözü deməli, Rusiyadadır, Moskvadadır. Bununla əlaqədar olaraq sözsüz ki, çox ədalətsiz bir yanaşmadır, qərbin yanaşması. Çünki Azərbaycan ərazisi talan edilmiş, yəni bu əraziləri biz bərpa edirik və əgər belə bir imkan varsa, Avropa İttifaqı məhz Azərbaycana dəstək verməlidir. Azərbaycanın bu ərazilərin bərpa olunmasında yaxından iştirak etməlidir. Və üstə gəlib bir məsələni də qeyd edim ki, əgər Avropa İttifaqı bu ərazilərdə bərpa layihələrində iştirak etsə, sözsüz ki, bu Azərbaycana da xeyirli olacaq.